Dövlət Sərhəd Xidmətinin məlumatına görə, iyulun 19-unda Heydər Əliyev Beynəlxalq Aeroportunda Bakı-İstanbul reysi ilə uçmaq istəyən 36 yaşlı Pakistan vətəndaşı İqbal Mudassarın təqdim etdiyi pasportda saxtalaşdırma əlamətləri aşkarlanıb və yoxlama zamanı Yunanistana məxsus daimi yaşayış vizasının saxta olduğu təsdiqlənib. İyulun 20-sində Heydər Əliyev Beynəlxalq Aeroportunda Bakı-Frankfurt reysi ilə uçmaq istəyən İraq vətəndaşlar 40 yaşlı Alduhuki Şervan Başir Yusif, 16 yaşlı Aldahuki Sahan Şervan Başir, 9 yaşlı Aldahuki Muhammed Şervan Başir'in pasportlarına vurulan Almanya'ya məxsus Schengen vizasının saxta olduğunu şübhə yaranıb və yoxlama zamanı vizanın həqiqətən də saxtalaşdırıldığı təsdiqini tapıb. İyulun 21-də isə Bilasuvar dövlət sərhədindən buraxılış məntəqəsində İrandan gələn Azərbaycan vətəndaşı Salyan sakini 52 yaşlı Elçin Hüseynovun əl yükünə baxış zamanı psixotrop dərman olan 100 ədəd həb, tamol və 20 ədəd astradol aşkar edilib və iyulun 22-sində Şıxlı dövlət sərhədindən buraxılış məntəqəsində Gürcüstandan gələn Qazaq sakini 24 yaşlı Sərxan İsmayılovun idarə etdiyi Mercedesə baxış zamanı avtomobilin yanacaq çənində gizlədilən ümumi çəkisi 36402 ədəd olan 53 qutu və 60 qutu əlavə pirotexniki vasitələr aşkar edilib. İndi faktlar üzrə müvafiq tədbirlər davam etdirilir.